Bu dünya en baştan yaranan gündən. Bir insan övladı yarattı Allah. Ona səcdə edib yalvardın sən də. Səni bu dünyaya bəxş etdi Allah. Allahdır yaradan dünyanı insan. Bu qədər ağrını daşıdı zaman. Seçdiyi yeganə varlıqdır ana. Səni zillətlərlə doğuran adam. Qadındır, qadındır, qadındır o bəs. Yerində olmağı istəməz hər kəs. Ağrını, acını göz yaşlarıyla qəlbinin içinə göməndir o kəs. Qurudar gözyaşı sellərə dönsə, min azab içində qıvrılar ölsə, zəhməti yerlərə dəyəndə küsən, yenə də gülərək dinməyən o kəs. Anadır o qadın, anadır o kəs. Əzabı danılmaz, dərdi azalmaz, çiynində daşısa dünyaca yükü, dönüb övladına gülümsəyən kəs. Ağrıtma qəlbini, incitmə onu, o ki geyinmişdi ağrıdan donu, bətnində çevrilən yaşayan sonu, 9 ay bitəndə doğuran odur. Göylər də ağlayar qadın ağlasa, bir ana fəryadı dünyaya sığmaz, onun kipriyində götürdüyü od, bir nankör övladın gözünü oyar. Qadındır əzaba tab gətirən kəs, məğrurdur dayanar inciməz əbəs, həyatı olsa da zindandan bətər, deyər ki övladım qoy olsun xoşbəxt. Anadır bu insan, əylək ona, göz üstə gəzdirək, qoruyaq onu, dindirək halını, əhvalını biz, qoy olaq hər zaman yanında onu. Ya Rəbbim, qadına ən uca adı, vermisən ən gözəl adlar içində, sevincdən gözləri parlayar onun bir ana kəlməsi gələndə dilə. Hər ağrı acıya dayanan insan, dünyanın yükünü daşıyan insan, istirab içində qıvrılan insan, bu bəşər içində can verən insan. Qadın, qadın, ən xoş sözlərə, ehtiyac duyarsan gülən gözlərə, bir sürmə çəkərsən nəmli gözlərə, bir kimsə görməz ki, yaşını silsən. Dəyər ver, ey övlad anana özün, sən ona dayaq ol, qoy gülsün üzü, çünki bu dünyaya səbr edən adam ən güclü insandır, ananın özü. Allah yaradıbdır qadını özü, şübhəsiz bildi ki, daşıyar yükü, ən böyük dəyəri qadına verdi, anaya ən uca məqamı verdi. Peyğəmbər söylədi, anaya hörmət, göstər ən birinci anana xidmət, səni bu dünyaya dərdlə, zillətlə gətirən anaya edəcən xidmət. Əzabı çox qadın, gecələr ən gec, yatan da sən oldun, oyaq da sənsən, bir övlad yükünü çiyinlərində əziyyət çəkərək daşıyan sənsən. Ağlama, göz yaşın selə dönəcək, ürəyin dərdlənib gülə dönəcək, qəlbini ovutmaq çətin olsa da, səni bu həyatda sevən dönəcək. Ya Rəbbim, yarattın qadını o kim? Nə qədər çətinlik daşıyar çiyin, ona bu yükünü azaltmaq üçün böyük bir dirəyə söykənər çiyin. Atalar, oğullar, qoruyaq onu, qadını əl üstə daşıyaq onu, həyatda gördüyü ən çətin anlar, qoy dönüb ən gözəl bir nəğmə olsun. Qadınlar, qadınlar, ana bacılar, ömrümüz olmasın sizsiz heç bir an, dillərdə oxunsun ən gözəl dua, sizin həyatınız qoy olsun rahat. Ya Rəbbim, yarattın qadını bu bəşər üçün, hər əzab acıya göstərdi dözün, ona ən layiq olduğu dəyəri verdin, qadına ən gözəl məqamı verdin.